Allah Teala Əl-Bəqərə surəsinin 186-cı ayəsində buyurur: "Şəhru Ramazanəl-ləzi unzilə fihil Qur'an." Ramazan ayı elə bir aydır ki, bu ayda Allah Qur'an nazil edib. Haqqı batildən, batili haqdan ayırmaq üçün, düzlüyü, hidayəti göstərmək üçün hüdən linnas və bəyyinatin minəl huda və izə səələkə ibadi anni. Peyğəmbər salavatıllaha deyir ki, mənim bəndələrim səndən mənim barəmdə xəbər alsalar, səndən mənim barəmdə soruşsalar, cavab ver, deginən fə inni qəribun. Mən yaxındayam, məni özdə uzaq bilməyin. Ucibu dəvətəd dai izə daan. Məni çağıran hər bir bəndəmin duasına cavab verərəm. Yəni Allah istəyir deyə ki, mənim bəndəm. Əgər sən oruc olub ac qalırsansa, susuz qalırsansa, əmin ol ki, sən mənim yadımdasan. Mən sənin yanındayam. Və bu mübarək Ramazan ayında Allah bu ayəti şərifədə bir daha sanki istəyir deyə ki, ay mənim bəndəm, mən sənin yanındayam. O bəzən elməsəli var, deyərlər, o vur demək vurmaqdan irəlidir. Bəzən görürsən ki, bir söz insana arxadır, dayaqdır.